baxdınız. Xeyir dəyərli izləyicilər, bugün olan axşam xəbərlərlə studiyada Ülviyə Əliyeva. 14 may tarixində konstitusiyaya dəyişikliklərin olunmasının dinlənməsi keçiriləcək. Dinlənmə Bələdiyyə Teatrında saat 12:00-da başlanacaq. Prezident Administrasiyasının bizə verdiyi məlumata əsasən, çox təəssüf ki, prezident bu dinləmədə iştirak edə bilməyəcək. Bu tarixdən etibarən prezidentin Avropada rəsmi görüşləri başlanılır. Ölkəmizin 9 şəhərində dinləmələr artıq keçirilmişdir. Rustavi şəhərindən sonra Tiflisdə dinləmə keçiriləcək və bununla da nöqtə qoyulacaq. Konstitusiyaya olunan dəyişikliklər bunlardan ibarətdir. Prezidenti xalq yox, xüsusi kollegiya komitəsi seçəcək. Majoritar deputatlar seçilməyəcək. Ailənin kişi və qadından ibarət olduğu bir daha vurğulanacaq. Baş prokuror parlament tərəfindən seçiləcək. Yeni konstitusiyada Gürcüstan parlamentinin harada dəqiq yerləşməsi haqda heç bir məlumat yoxdur. Nikoladze küçəsi 5 ünvanında yaşayan sakinlərin kanalizasiya ilə əlaqədar problemləri var. Onlar söyləyirlər ki, kanalizasiyadakı çirkab suların hamısı zirzəmiyə axır. Sakinlər Rustavi Tsxali şirkətinə şikayət etsələr də, onlara bildirilmişdir ki, bu işlə onlar məşğul olmurlar. Yerli icra orqanları isə sakinlərin sualına cavab verməkdən imtina etmişlər. Sakinlərin dediyinə görə, seçkilərdən sonra onlar öz majoritar deputatları Mamuka Arçivadzeni heç görməmişlər. Nikoladze küçəsinin sakinləri ikinci dərəcəli yollarının və körpələr üçün uşaq meydançalarının olmamasına da narahatdırlar. Biz bilmirik kimə şikayət edək. Son çıxış yolumuz sizin kanalınızdır. Pis bir şey baş verməmiş, biz onlardan baxış keçirilməsini istəyirik. Bir dəfə burada uşaq boğulub. Deyəsən, onlar bunun təkrar baş verməsini istəyirlər. Burada vəziyyət çox pisdir. Bir həftədir ki, iyəlindən həyətə çıxa bilmirik. Zirzəminin qapısının ağzına biz zibil yığmışıq ki, uşaqlar ora girə bilməsin. Biz təmizlik işləri görürük, amma buna baxmayaraq zirzəmi yenə də dolur. Buranın təcili təmirə ehtiyacı var. İrina Qabinaşvili 7 il bundan öncə ipotekada öz mənzilini itirmişdir. O, öz oğlunu xərçəng xəstəliyindən xilas etmək üçün pula ehtiyacı olub. Əlindəki məbləğlə o, oğlunu Almaniyaya müalicə üçün yollamışdır. Oğlunun təkrar Almaniyaya getməsinə lazım gəldikdə isə ailənin buna pulu olmamışdı. Mənzillərini itirdikdən sonra ailə kirayə mənzildə məskunlaşmalı olub. Ailə kəsib olduğu üçün yaşadıqları mənzilin nə elektroenerjisi, nə də qazı var. Kəsib yaşadıqları üçün iki uşağını yetimlər evində yerləşdirmişlər. Üç az yaşlı uşağı isə məktəbə getmir. Yalnız kiçik işlərdə çalışmaqla qazanc əldə edirlər. Meriyadan bizə bildirdilər ki, bu ailə bütün sosial yardımları alır. Ancaq pulun çox hissəsi xəstə uşağın müalicəsində xərclənilir. Ailə kirayə haqqını ödəyə bilmədiyi üçün yaşadıqları bu mənzildən də çıxarıla bilər. Əldə etdiyimiz sosial yardımın çox hissəsi uşağın dərmanlarına xərclənilir. Qonşularımız sağ olsun ki, bizə yardım əllərini uzadırlar. Böyük oğlumun angiofibroması var. Biz bir dəfə artıq Almaniyada olmuşuq. İkinci dəfə getməyə bizim maddi imkanımız yox idi. Oğlumun burnu və ağzından tez-tez qan gəlir. Pulsuzluq ucbatından onun müalicəsi ilə məşğul ola bilmirəm. Mən özüm işləmirəm. Dəmir toplamaqla, həyət süpürməklə, qəbristanlıqda təmizlik işləri görməklə öz ailəmi saxlayıram. Köhnə kitabların yerinə yenisini al və təbiəti qoru şüarı altında Rustavidə yeni aksiya keçirilir. Bu aksiyada köhnə, yəni makulatura üçün kitablar yığılır. Köhnə kitablar götürülür, yerinə yeni kitablar verilir. Bu aksiya bütün Gürcüstan üzrə keçirilir. Palitra El şirkətinin işçiləri Gürcüstanı gəzərək köhnə kitabları yenisi ilə əvəz edirlər. 1 kilogram makulatura 1 bal dəyərində qiymətləndirilir. Uşaq ədəbiyyatı 4 baldan, böyüklər üçün kitablar isə 10 baldan dəyərləndirilməyə başlanılır. Yeni həftənin ilk günü görüşmək ümidi ilə salamat qalın.